deyəndə hamımızın ağlına ilk gələn xanımlar üçün gözəllik salonu, eləcə də bəylər üçün kişi salonu olur. Amma indi şəhərimizdə heyvanlar üçün salonlar da fəaliyyət göstərir. Həmişə küçədə baxımlı, xüsusi saç dizimi olan itlər görəndə düşünürdüm ki, əcəb gözəldirlər. Görəsən, onları belə formaya salan bərbərlər heyvanlarla necə işləyir? Bir yerdə dayanmayan, hətta bəzilərimizin qorxub çəkindiyi heyvanlarla necə dil tapır? Bax, elə bu sualların cavablarını almaq həvəsi ilə axtara-axtara belə bir bərbər tapdım. Mən artıq bu sahədə 5 ildir çalışıram, özüm baytaram. Heyvanları çox sevdiyimə görə bu sahəyə gəlmişəm. Mənə hələ gəlir ki, itlərlə və pişiklərlə dil çox asan tapa bilirəm. Çoxsu pişiklər gəlir yazda və payızda. Onların tük tökülmə vaxtında daha çox gəlirlər. Bu xanımın adı Nəzrindir. İşini sevə-sevə görür. Çünki sənətindən zövq alır. Axı, heyvanlarla vaxt keçirmək əyləncəli və bir o qədər də maraqlıdır. Həm də heyvanlar insanın aurasına müsbət təsir edir, xoş əhval yaradır. Müsahibim Nəzrini peşəsinə bağlayan da elə budur. Əlbəttə, bu işin çətinlikləri də var. Qəhrəmanının başına maraqlı maceraların, hadisələrin gəldiyi vaxtlar da az olmur. Heyvanları yola gətirmək üçün Nəzrinin özünə məxsus üsulları var. Çətinliklər pişiklərlə olur, çünki onlar bəzən dişləyirlər, çalışırlar qaçmaq. Onları yenidən tutub götürürsən eyni stolun üstünə ki, davam eləyəsən işivi. İtlər daha sakit otururlar, sözə qulaq asırlar deyək. Amma hər bir heyvanla dil tapmaq olur. Məsəl üçün, başa salırsan ki, otur sakit, döz. Anlayırlar, hələ bil ki, sığallayanda, qucaqlayıb öpəndə onları çox anlayırlar, başa düşürlər. Etiraf edim ki, bu mövzunu düşündüyüm ilk vaxtlar heyvan bərbəri deyəndə mənə qəribə gəlsə də, Nəzrini görəndən sonra anladım ki, bu əla peşədir. Elə bir peşə ki, həm stressdən azad olur, dincəlir, həm də işləyib pul qazanırsan. Nəzrinin bu sevimli heyvanlarla əyləndiyini izləyəndə buna bir daha əmin olursan. O, bütün gününü salonda keçirsə də nə yorulmur, nə də bezmir. Axı, bu şirinlərdən necə bezəsən? Hətta mən gözləyirdim ki, çəkilişimiz bitsin, gedim bu balaca ilə doyunca oynayım. 3 aydan bir bərbərə gəlmək lazımdır bu itlərəm. Çünki bədəndən baxarkən üzü daha nisbətən çox başında tez çıxır. Haradasa 1 saat, 2 saat bunun qırxılması vaxt alır. Bu balacamız bərbərdən indi çıxdı, artıq yeni görkəmindədir. Görün necə gözəl görünür. Mən ondan ayrılmaq istəmirəm.